بسم الله الرحمن الرحيم إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Əziz və dəyərli müsəlman bazı və qardaşlarım, əziz dinləyicilər, hər birinizi uca Allahın salamı ilə salamlayıram. Əssəlamu aleykum və rəhmətullah. Bugün toxunmaq istədiyimiz məsələ keçən dərsimizin davamı olacaq Peyğəmbərlərin dəvəti haqqında və Peyğəmbərlərin bu dəvətdə olan metodları, tutduqları, məsləkləri nə idi? Onlar barəsində olacaq. Bu gün inşallah İbrahim Peyğəmbərin dəvəti barəsində xəbər verəcək Allahın izni ilə. Deməli, İbrahim Peyğəmbər bilirsiniz ki, elmlə, məntiqlə, ağılla insanları tövhidə dəvət elədi və insanları buna çağırırdı. Hansı ki, İbrahim Peyğəmbərə elə bir elm verilmişdi ki, o elmin sayəsində və Allahın yardımı və qüvvəti ilə insanları o kör-körana təəssübkeşlikdən insanları xilas edirdi, insanları buradan çıxardırdı və doğrudan da cəhalət və kör-körana təəssübkeşlik və inatkarlıq və özünü yuxarıdan aparmaq və bunlar hamısı haqqa boyun əyməyə, haqqı dinləməyə və ona qulaq asmağa ən böyük maniyələrdən biridir. Əgər insan bu inatkarlığı, bu təkəbbürlüyü, cəhaləti nəfsi istəyinə uymağı, öz havasına uymağı, pisliyə əmr eləyən havasına uymağı və həmçinin kör-körana təəssübkeşliyi tərk eləyərsə, necə insan görməyən, eşitməyən, ona heç bir faydası, heç bir ziyanı olmayan birisinə ibadət və yaxud da ona itaət eləyə bilər, ona boyun əyə bilər. Və bilmək lazımdır ki, tövhid elmi bütün peyğəmbərlərin elmi idi. Bütün peyğəmbərlər bu elmdən elmlənmişdilər və bu elmin nəticəsində sayəsində Allahın yardım və müvəffəqiyyətindən sonra insanları cəhalətdən, Allaha ortaq qoşmaqdan, batillərdən uzaqlaşdırmağa çalışırdılar. Və bu elmdən, tövhid elmdən xəbərsiz qalmaq peyğəmbərlərin, nəbilərin, rəsulların tutduğu yoldan xəbərsiz qalmaq deməkdir. Və cəhalət olduqca ağır bir xəstəlikdir. Hansı ki, insan bu xəstəliyə tutulanda o, haqqı düşünməkdən, haqqı barəsində fikirləşməkdən uzaqlaşır və həmçinin cəhalət insanın ağlını öldürür, ağlını məhv eləyir. Və ona görə hər birimiz çalışmalıyıq ki, sağlam ağıl, sağlam fitrət bizdən niyə tələb edirsə, onu həyata keçirmək. Sağlam fitrət, sağlam ağıl tək ilahlığı qəbul edir. Ortaqları, şərikləri qəbul eləmir. Və İbrahim Peyğəmbər birinci təbii ki, öz ailəsini dəvət eləməyə çalışırdı və həmçində öz xalqını, millətini tək ilahlığa çağırırdı. Allaha ortaqlar qoşmamaq onları dəvət edirdi. Lakin onlar bunu qəbul eləmək istəmirdilər. Və Allah Subhanahu wa Taala Bəqərə surəsi 285-ci ayədə buyurur. Əlem tara iləlləzi həccə İbrahimə fi rabbih ən ətəhullahul mülk iz qalə İbrahim rabbiyəlləzi yuhyi və yumit qalə ənə uhyi və umit. Uca Allah həmən bu ayələrdə buyurur ki, yəni Allah Subhanahu wa Taala'nın verdiyi hökmranlıq üzündən İbrahim ilə Rəbbi barəsində mübahisə aparan şəxsi məyər görmədimmi? İbrahim ona dedi ki, mənim Rəbbim həm dirildir, həm də öldürür. Və o isə dedi ki, mən də dirildir və həmçində öldürürəm demişdi. Yəni, burada İbrahim Peyğəmbər ona bildirmək istəyir ki, Allah Subhanahu wa Taala insanları yoxdan yaradır və Allah Azza və Cəllə istədiyi insanı səbəbli yerə və yaxud da səbəbsiz yerə onları öldürür. Kimisi xəstəlikdən ölür, kimisi diyandığı yerdə ölür.
Allah subhanahu wa ta'ala bunların hamısı qadirdir. Bunlar hamısı rəbliyin tələb etdiyi şeylərdir, rububiyyənin, rububiyyətin tələb etdiyi şeylərdir. Və o da deyirdi ki, mən də öldürəm, dirildirəm. Və burada qeyd olunurkən onun məqsədi iki nəfəri qabağımda saxlayıram, onlardan birini öldürürəm, birini isə sağ bıraxıram. Və beləcə o, həmən qarşısında olan, bilməyən və tövhid elmindən xəbərsiz olan, elmsiz insanları aldatmaq istəyirdi. Və artıq İbrahim Peyğəmbər görəndə ki, bu öz tuğyanında davam eləyir, artıq rəbliyi iddia eləməyə başlayıb. Və bu zaman artıq İbrahim Peyğəmbər onun qabağına başqa bir dəlillə gəlir. Və İbrahim Peyğəmbər buyurur ki, Alə İbrahim, fə innəllah yəti bi şəmsi minəl məşriq. Allah günəşi məşriqdən çıxardır. Fəti bihə minəl məğrib. Sən isə nədir? Günəşi məğribdən çıxart, görək. Artıq bu zaman həmən o şəxsin heç bir dəlli olmur və artıq heyrət içərisində qalır və onun bütün dəlilləri, bütün hüccətləri bu dəlilin qabağında artıq kəsilmiş olur. Çünki batil, haqq olmayan bir şey heç vaxt ayaq tutub yeriyə bilməz. Və nə vaxtsa o kəsiləcək, nə vaxtsa o bitəcək, tükənəcək. Allah Azəvə Gəllə buyurur ki, İnnəl batilə kənə zəhuqqa. Batil yoxluğa məhkumdur. Və təbii ki, artıq heç bir dəlil götürə bilməyəndən sonra o Allah Subxanahu wa ta'ala buyurur ki, Fəbu hitəllədi kəfər. İnkar eləyən, küfr edən insan isə, həmən şəxs isə artıq bu dəlilin qabağında donub qalmışdır. Ona görə də burada qulağını yaxşı açıb dinləyənlər üçün böyük dərslər var, böyük nümunələr var. Və biz tövhid dəvətinə baxsaq, görək ki, tövhid dəvətində ixlas var və hikmətlə insanlarla rəftar eləmək var və həmçinə bu dəvətdə ağıl var və subhanallah, yəni bu dəvət elə bir dəvətdir ki, onun orada olan məqsədlər hər hansısa bir dünya mənfəətini əldə eləmək deyil, hər hansısa bir hakimiyyəti əl almaq deyil. Peyğəmbərlərin dəvətinə baxanda biz bunu görürük. Və vallahi əgər İbrahim Peyğəmbərin hədəfi hakimiyyəti əl almaq olsaydı, o zaman başqa bir mənhəc seçərdi özünə. Lakin Allahın qoyduğu mənhəci seçdi özü üçün ki, insanları tək ilaha dəvət eləsin, tək ilahi onları çağırsın və burada yalnız və yalnız Allahın rızasını güdürdü, Allahın mükafatını, Allahın savabını güdürdü, əcrini güdürdü. Hər hansı bir dünya mənfəəti güdmürdü. Kürsü sahibi olsun və yaxud da hər hansı bir dünya malını əldə eləsin və sərvi eləxir. Bu peyğəmbərlərin yolu idi. Biz keçən dərsdə qeyd edək ki, peyğəmbərlərin yolunu tutub gedən insan belə olmalıdır. Yəni, məqsədi həmişə Allahın rızası olmalıdır. Əcri, savabı qazanmaq olmalıdır. İnsanların xeyrə nail olması və insanlar üçün can yandırmağa çalışmalı ki, onlar hidayət olunsunlar. Və İbrahim Peyğəmbər nə özü, nə də ətrafındakıları əmr eləmədi ki, orada olan başçısa qarşı inqilab eləsinlər. Yox, çünki Peyğəmbərlərin dəvəti qeyd elədiyimiz kimi bundan uzaq idi. Çünki bu yolu tutub gedən insanlar dinin həqiqətindən, dinin həqiqi mahiyyətindən uzaq olan insanlardırlar. Və bu yolu tutmaq özü səfihlikdir, ağılsızlıqdır. Bu yolu tutanlar ancaq dünyanı istəyən insanlar ola bilərlər. Və ona görə də müsəlman bu məsələləri diqqətli olmalıdır. Və örnək götürəndə peyğəmbərləri özünə nümunə götürməlidir, örnək götürməlidir. İnsana o dünya da gələcək, naz nemət də gələcək. Yetər ki, Allahın yolunda səbirli olsun və buna dəvət eləsin. Vallahi, o dünyanı istəmədiyi halda dünya ona gələcək. Əgər Allahın yolunda doğru və dürüst olarsa, təsəvvür edək ki, insan dünyadan qaçacaq, lakin dünya özü onun ayağına gələcək. Hər birimizin məqsədi, qayası yalnız bu olmalıdır. Əziz müsəlmanlar, əziz bacı və qardaşlarım. Və heç kəs demir ki, dünyada olan nəsibi unut, dünyada olan nəsibi faybi götürmək. Xeyr, hər kəs işləyir, çalışır, ruzi əldə eləməyə səy göstərir. Lakin elə etmək lazımdır ki, o dünya bizim axirətimizi üstələməsin. Elə olsun ki, dünya bizim axirətimiz üçün bir köməkçi olsun, bir yardımcı olsun.
qazandın, Allah yolunda xərcləmək, Allah yolunda sərf etmək, istər ailən olsun, istər ehtiyaclı müsəlmanlar olsun və s. Elaxır. Dünya malı elə bir şeydir ki, onun dəyəri Allah yanında heç nədir. Əgər dünya malı, dünya və onun içindəkilər Allah yanında qiymətli olsaydı, vallahi kafirə bir qurtum belə su verməzdi. Yenə də deyirik, biz demirik ki, insan dünyada nəsibini götürməz. Xeyr, götürür, çalışır. Necə ki, dinimiz bunu bizə əmr eləyir. Amma tamamilə dünyaya bağlanmaq, axirəti unutmaq isə bu həqiqətən də insanın qəflətdə olması deməkdir. Təsəvvürümüzə gətirək ki, Allaha iman gətirməyən birisinə Allah Subhanahu va Taala ona naz nemətlər verir. İstədiyi kimi onu yaşadır. Necə Allaha boyun əyən, Allaha itaət edən birisini Allah Subhanahu va Taala onu az və susuz buraxa bilər? Bu mümkün olan bir şey deyil. Yəni gündə 5 dəfə namaz qılan bir insan, Allah üçün qurban kəsən, Allah üçün sədaqə verən insanı Allah azı və gəl onu az və susuz buraxsın. Vallahi bu mümkün olan bir şey deyil. Və ona görə hər birimiz çalışmalıyıq ki, məqsədimiz insanların islahı və insanları dəvət eləmək və həmçinin bunda səbirli olmaq, əlimizi onlardan üzməmək. Yəni, əgər onlardan kimsə bizim etdiyimiz dəvəti qəbul eləməsə, onlar üçün dua eləmək, onların hidayəti üçün Allahdan kömək istəmək, Allaha dua etmək. Və həmçinə insan heyfislənməli deyil ki, filan kəslər məndən sözü qəbul eləmədi, artıq mən dəvət eləməli deyiləm. Xeyr, əksinə insanları yenə də xeyrə çağırmaqda səy göstərməli, çalışmalıdır insan. Allah həmd olsun ki, çağıranda haqqa, düzgünə, doğruya çağırırıq və insanlara da bunu tərbiyə edir, insanlara da bunu öyrədirik. Və ona görə insan bu şeydə həmişə başı ucu olmalıdır. Yəni, təsəvvürümüzə gətirək ki, bidət tayfalar, dində sonradan ortaya çıxmış tayfalar öz dəvətlərində israrlıdırlar və dərdən qabıqdan çıxırlar ki, insanları batillərinə çağırsınlar. Özləri də bilirlər ki, batildirlər, özləri də bilirlər ki, nahaqdırlar. Lakin məqsədləri odur ki, İslamı bölmək, İslamı parçalamaq, insanları doğru və düzgün İslamdan uzaq salmaq. Yəni, subhanallah, əgər batil əhli bunda bu qədər çaba göstərirsə, gör, haqq əhli necə olmalıdır? Haqq əhli həmişə İslama dəstək olmağa çalışmalıdır. Həqiqi İslama, doğru və düzgün İslama, hansı ki, o İslam bizə orta yolu əmr eləyir. Nə şiddət, nə həmçində səhlənkarlığı əmr eləmir, orta yol tutmağa əmr eləyir. Lakin biz digər tayfalara baxsaq, ortaya çıxmış bidət tayfalara, firqələrə baxsaq, görərsən ki, bəzilərin yolunda şiddət, bəzilərin yolunda isə nə var? Səhlənkarlıq var. Lakin haqq yola çağıran insanlar isə onlar orta yol tutan insanlardır. Yəni, subhanallah, batil əhli gecə və gündüz sosial şəbəkələrdə, bütün yerlərdə mallarını, pullarını xərcləyirlər ki, onların bu batil dəvətləri yayılsın. İnsanlar doğru və düzgün İslamdan uzaq düşsünlər. Ona görə hər birimiz, az öncə qeyd etdiyimiz kimi, yəni, insan bilir ki, haqqdır. Ona görə bu məsələdə çalışmalıdır ki, bir olsunlar, bir-birinə dayaq olsunlar ki, haqq artıq beləcə yayılsın insanlar arasında. Və Uca Allah Subhanahu wa Ta'ala İbrahim Peyğəmbər barəsində buyurur ki, وَلَقَدْ أَتَيْنَا إِبْرَاهِيمَ رُشْدَهُ مِنْ قَبْلِ وَكُنَّا بِهِ عَالِمِينَ Uca Allah buyurur ki, biz daha öncə İbrahimə də özünə layiq doğru yol bəxş eləmişdik. Yəni, burada təfsirləri Mücahid Rahimullah buyurur ki, yəni, İbrahimə elə balaca işə ona hidayət verdik. Allah Azəvə Gəllə buyurur ki, biz onu tanıyırdıq. Yəni, İbrahim Allah barəsində yəqin idi, imanlı birisi idi. Necə ki, Təbər Rahimullah buyurur öz təfsirində. İzqal ilə əbihi və qovmihi mə həzih təməthilü ləti əntum ləhə əkifun. İbrahim bir zaman atasına və həmçində öz xalqına, millətinə demişdi ki, yəni, bu nə bütlərdir ki, siz onları ibadət edirsiniz? Yəni, bu Peyğəmbər, Allahın seçdiyi insan, qarşılaşdığı zaman gördü ki, onların etiqadında, əqidəsində onların xələl var. Hansı ki, onların bu hala, bu duruma düşməsi elimsiz olduqlarına görə idi və həmçində kör-karana təəssüf keçdiyinə görə idi. Və hansı ki, bu elimsizlik onların fikirlərini tamamilə pozmuş, ağıllarını isə əlindən almışdı.
Və beləcə artıq onlar daşlara, ağaclara, ulduzlara ibadət edirdilər. Yaxşı, İbrahim Peyğəmbər bu məqamda neynəsin? Dəvəti hardan başlasın? Padişaha qarşı inqilab eləsin? Hansı ki, o rəbli iddia edirdi? Yoxsa ki, insanları tövhüdə çağırsın, tək ilahılığa onların islahı ilə özünə məşğul edəsin? Təbii ki, onların məqsədləri insanların islahı idi. İnsanlara tək ilahlığa çağırmaq idi. Allaha qoşulan ortaqların bəyanı idi və bunları aradan qaldırmaq idi və bunun üçün çalışırdılar. Lakin İbrahim Peyğəmbər onlara deyəndə ki, niyə görə siz bu bütləri ibadət edirsiniz? Yenə də yəni, öz nəfslərinə etdiyi o zülüm və həmçinin o kör-körana təəssüb keçlik və onlarda olan o öldürücü zülüm dedi ki, qalu vəcədnə əbə ənə ləhə əbidin. Biz deyir, ata-babalarımızı onlara ibadət edən görmüşük. Və İbrahim Peyğəmbər onlara buyurur ki, قَالَ لَقَدْ كُنْتُمْ أَنْتُمْ وَأَبَاءُكُمْ فِي ضَلَالٍ مُبِينٍ Siz də, atalarınız da açıq-aşkar azmışsınız. Və artıq bu sözlər onlara qəribə gələndən sonra İbrahim Peyğəmbərə dedilər ki, قَالَ أَجِئْتَنَا بِالْحَقِّ أَمْ أَنْتَ مِنَ اللَّاعِبِينَ Sən bizə haqla gəlmirsən, yoxsa bizlə zarafat edirsən. قَالَ بَلْ رَبُّكُمْ رَبُّ السَّمَاوَاتِ وَالْأَرْضِ الَّذِي فَطَرَهُنَّ وَأَنَا عَلَى ذَلِكُمْ مِنَ الشَّاهِدِينَ Rəbbiniz göylərin və yerin Rəbbidir ki, onları yaratmışdır. Mən də buna şahidlik edənlərdənəm. Və İbrahim Peyğəmbər onlara dedi ki, وَتَاللَّهِ لَأَكِيدَنَّ أَصْنَامَكُمْ بَعْدَ أَنْ تُوَلُّوا مُدْبِرِينَ Allaha and olsun ki, siz çıxıb gedəndən sonra bütlərinizə bir hilə quracağım, onlara bir tələ quracağım. فَجَعَلَهُمْ جُذَاذًا إِلَّا كَبِيرًا لَهُمْ لَعَلَّهُمْ إِلَيْهِ يَرْجِعُونَ Və İbrahim Peyğəmbər həmən bütləri sındırır və onlardan yalnız böyüyünü tərk edir və bəlkə onlar yeri qaydarlar. Böyüklərini tərk elədi ki, heç olmasa onlar geri qaydanda bəlkə görərlər ki, böyük bütlərin sındırılmasına mani ola bilməyib. Bəlkə bu halda düz yola dönərlər, haqqa qaydarlar. Və sonra isə dedilər ki, qal mən fəalə həzə bi əlihətinə innəhu ləminə zalimin. Bunu bizim bütlərimizə edən kimdir? Onu eləyən həqiqətən də zalimlardandır, zülm edənlərdəndir. Qalu səmiənə fətən yəzkuruhum yuqalu ləhu İbrahim. Dedilər ki, İbrahim deyilən bir gəncin onların pislədiyini eşitmişik. Qalu Fətu bihi alə əyunin nəs, ləalləhum yəşhədun. Dedilər ki, bunların şahidlik edə bilmələri üçün onu cəmaatın gözü qabağına gətirin. Yəni, artıq burada İbrahim Peyğəmbər də istəyirdi ki, haqqı toplumun qabağında onlara, insanlara çatdırsın. Və Allah Subhanahu wa Taala və beləcə İbrahim Peyğəmbəri o cəmaatın qarşısına çıxardır. Allah Subhanahu wa Taala ayənin davamında buyurur ki: "Qalu ənta fa'alta hadha bi'alahatin ya İbrahim?" Və dedilər ki: "Ey İbrahim, bunu bizim bütlərimizə eləyən sənsən?" Və İbrahim Peyğəmbər onlara belə bir cavab verir ki: "Qala bal fa'alahu kabiruhum hadha." Bu böyük büt onları sındırdı, onları bu hala saldı. "Fas'aluhum in kanu yantiqun." Əgər onlar danışa bilirlərsə, soruşun. فَرَجَعُوا إِلَى أَنْفُسِهِمْ فَقَالُوا إِنَّكُمْ أَنْتُمُ الظَّالِمُونَ Və onlar özlərinə qayıtdılar və özlərinə döndülər. Dedilər ki, həqiqətən də siz zalimlardansınız. Yəni, burada artıq İbrahim Peyğəmbərin qabağında həm aciz oldular, həm də heyrətləndirər. Heç bir dəlil götürə bilmədilər. Nəticə nə oldu? Uca Allah Subhanahu wa Taala buyurur ki: "Thumma nukisu ala ru'usihim laqad alimta ma haula yantiqun." Sonra da mübahisədə aciz qaldıqlarını görüb yenə də öz başlarında olan köhnə etiqada qayıdaraq İbrahimə dedilər ki: "Axı sən bilirsən ki, bunlar danışmırlar." Və sonra İbrahim peyğəmbər buyurur ki: "Qala əfəta'budun min dunillah?" Mə lə yənfəukum şeyən və lə yədurrukum. Və İbrahim Peyğəmbər dedi ki,
siz Allahdan qeyrlərini ibadət edirsiniz, hansı ki onlar sizdən nə bir xeyir, nə də bir ziyan verməyə, zərər verməyə qadir deyillər. Uffin ləkum və limə təbudunə min dunillah. Sizə və həmsə Allahdan qeyri qulluq etdiklərinizə ar olsun. Əfələ təqilun, məgər düşünmürsünüz? Subhanallah, artıq heç bir dəlil götürə bilməyəndən sonra başqa bir yola əl atdılar. Acizlərin yoluna, dəlil götürə bilməyənlərin yoluna əl atdılar. Qalu hərriqu, vansuru əlihətəkum in kuntum fəilin. Və dedilər ki, onu yandırın. Əgər ilahlarınıza kömək edənlərdənsinizsə, ilahlarınıza kömək edin. Subhanallah, ilahın özün belə kömək yardıma ehtiyacı var. Necə insan öz ehtiyacını həmən bütlərdən istəyə bilər? İbadətə layiq olmayanlardan ehtiyacını umu bilər, istəyə bilər. Lakin Allah Subhanahu wa ta'ala əmr eləyir, o da Qulnə yə nəru, kuni bərdən və sələmən alə İbrahim dedik ki, ey od, İbrahim üçün soyuq və həmsinə salamat ol, sərin ol onun üçün İbrahimin üzərinə və doğrudan da Allah Subhanahu wa ta'ala onu xilas edir. Hədisdə Ayşə anamızdan ox barəsində soruşulur. Evlərində ox görürlər və soruşurlar ki, bu ox nədir? Anamız buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, İbrahim əleyhissəlam odu atlanda bütün heyvanlar çalışırdı ki, odu söndürsünlər. Yalnız kərtənkələdən başqa və bizə əmr olundu ki, kərtənkələ öldürülsün. Və Allah Subhanahu wa ta'ala ayənin davamında buyurur ki, وَأَرَادُوا بِهِ كَيْدًا فَجَعَلْنَاهُمُ الْأَخْسَرِينَ Və beləcə onlar İbrahimə hilə qurmaq istədilər, lakin Allah Subhanahu wa ta'ala onların özlərini ən ziyanı uğrayanlardan elədi. Və bu da nəticənin bir neçə hissəsindən biri. Baxın, Allah Subhanahu wa ta'ala doğruya və düzgünə çağıranı qorudu, onu mühafizə elədi. Və ona yardım elədi. Və bu da peyğəmbərliyin nişanələrindəndir. Allah Subhanahu wa ta'ala onu oddan xilas edir. Və bu Allah Subhanahu wa ta'ala ən böyük ayətlərindəndir ki, Allah Subhanahu wa ta'ala səmimi, sadiq, doğru və düzgün olan peyğəmbərini xilas edir. Və Allah onu qoruyur və uca Allah buyurur ki, وَنَجَّيْنَاهُ وَلُوتًا إِلَى الْأَرْضِ الَّتِي بَارَكْنَا فِيهَا لِلْعَالَمِينَ Və biz onu və həmçinə Lutu xilas elədik və aləmlər üçün mübarək etdiyimiz yeri onları qovuşdurduq. Və təfsirlə buyurur ki, daha doğrusu Allah bilir, yəni onlar Şam torpaqlarına tərəf getdilər. Və Allah Azə və Cəllə buyurur ki, وَوَهَبْنَا لَهُ إِسْحَاقَ وَيَعْقُوبَ نَافِلَ Və biz İbrahimə İshaqı və onun nəvəsi Yaqubu verdik və kullən cəənna salihin biz onları salihlərdən elədik. Və uca Allah ayənin davamında buyurur ki, وَجَعَلْنَاهُمْ أَيِّمَّةً يَهْدُونَ بِأَمْرِنَا وَأَوْحَيْنَا إِلَيْهِمْ فِعْلَ الْخَيْرَاتِ وَإِقَامَ الصَّلَاةِ وَإِيتَاءَ الزَّكَاةِ وَكَانُوا لَنَا عَابِدِينَ Uca Allah öz kəlamında, həqiqi kəlamında buyurur ki, hərfdən, səsdən ibarət olan, məxluq olmayan kəlamında buyurur ki, onları əmrimizlə doğru yola gətirən imamlar təyin etdik. Gəlin baxaq, həqiqi tövhidə çağıran, həqiqi insanları xeyrə çağıran insanlar bu idilər. Yəni, onlar Allahın əmrlərini yerinə yetirirdilər və Allah Azə və Cəllə onları imamlardan seçdi. Və həmçinin onlar insanlara xeyirli işləri görməyə əmr elədilər. Onların başında namaz qılmağı və həmçinin zəkat verməyi, Allah Subhanahu wa ta'ala bunu onlara vəhiy eləmişdi. Həmçinin də tək ilaha ibadət edən idilər. Və sonda isə Allahdan deyək ki, Allah Azə və Cəllə bizi eşidib yaxşısa tabun onlardan eləsin. Allah Subhanahu wa ta'ala həm bizlərə, həmçinin də məmləkətimizdə, xalqımızda yaşayan insanlara hidayət versin. Allah Subhanahu wa ta'ala hər birimizi islah eləsin. Allah Subhanahu wa ta'ala hər birimizi onun sevi və razı qaldığı bütün yaxşı əməllərə, xeyirli əməllərə müvəffəq eləsin. Allah Subhanahu wa ta'ala bizləri həm bu dünyada, həmçinin də o gün Ahirət günü xoşbəxt olan bəndələrindən eləsin, qullarından eləsin, ya Rab. Subhanəkəllahu və bihamdik, əşhədu və la ilahə illə ənt, əstəxirək və ətubi iləyik.